Herkese salam. Heç bilmirəm bu vlogu necə aparacağım, necə çəkib bitirəcəm. Amma bugün məzuniyyət çəkilişim var. Gedək wish map'imdəki bunu da həll edək. The Body Shop'un gözaltı kremindən istifadə edəcəm. Dünən gecə heyecandan yata bilmirdim. Hələ məzun olmamışam, çəkilişi məni belə heyecanlandırır. Görüm məzun olsa necə olacaq. Bilmirəm neyini. Umarım işe yarar. Dodaqlarım bu aralar çox quruyur. Gedim yemək yiyeyim, gedim salona. Gecikmişəm yenə. Zavtrak. Amma bir tane çəkirəm çünki unuttum. Geyimim də qaldrovçikdəndir. İndi göstərə bilmirəm. Göstərəcəm. Veşlərimi yanımda götürdüm. Soncul da yanımdadır. Dəhşət yuxum gəlir. Çiçəklərimi də yoldan götürdüm. Çiçəklərim Panteradandır bugün. Çok güzeldi, bakın. Aşık oldum çiçeklerimle, aşk yaşıyorum burada. Clean Girl Mode. Kızlar onsuz çəkilişə başlayıb, gecikdiyim qədər gecikmişəm, ona görə heyecana ehtiyac yox. Gəldik əsas hissəyə. Və bitdi. Ümid edirəm, bəyənərsiniz. Tecrübə ilə sabit, işinizi sonucuna buraxmayın. YouTube'uma Hi Vlog. Bugün bu necədir? Baxın, göstər. Necədir uşaqlar? Deməli Cüneydən gedəcəyik. Bu YouTube videosudur. Cüneydən gedirik, çəkiliş eləyəcəyik inşallah. Padruqamız da, Mehriban da buradadır, amma onu çəkə bilmirik. Of course. Belə. Cəmal qaça-qaça gedib çəkilişə, o anda bizim rahatlıq. Bu da gözəldir də, şirindir. Salam ver, Mehriban. Bilirsiniz ki, yeni alışıram bu işlərə. Sizə nə danışmadım, mən üstümə kofe tökdüm. Heç ondan danışamışam. Çəkilişimi bitirdim, indi gedirəm müəlliməmi görəm. Dediyim kimi, alışmamışam deyə unuduram bəzən YouTube videosu çəkdim. İndi gedirəm, müəlliməmi görüm, sonra Axşəhərdə çəkirəm. 4 ildir bir dəfə video çəkmədim burada, amma indi çəkirəm, çünki bitir. Qərib pislikətim müəllimlərimlə də şəkil çəkirdim. Təbii ki, icazə vermirlər paylaşmağa. Amma bir qərib sevinç duyğusu var içində. Hani, bilmirəm, Instagramda paylaşdığım şəkillərə baxmağı unutmayın. Gülüm küləkdən bir təhər oldu. Mən də bayaqdan TikTok çəkirəm. Oradakı şarkılar dilimə düşüb. Bu güllərə bax nə qəşəkdir. Hal-hazırda Nizami Parkındayıq. Bəs mən o mağazinə necə gedəcəm? Mağazinə. Buradan geçə bilərik məncə. Deməli, hara getmişdik birinci? Nizami Parkı okey deyil, Secret Garden. O tərəfdə qəşəng bir yer var. Mən orada şəkil çəkdirdim. Sizə də oraya məsələ görürəm. Bunların hepsi deneyimdir, yaşanmışlıqlar və olanlar. Sizə də belə aktarıram ki, siz benim kimi olmayın. Sizin çəkilişiniz daha yaxşı olsun. Bir influencerdan başqa daha bir insan nə istəyir? Nə istəyir Mehriban? Mükemmel. Gelik. Influencerlardan gelik istəyən var. Hal-hazırda influencerdan istəyirsən. Influencerdan düz məsləhət. Influencerlardan düz məsləhət mən də veririm. İndi markete gəldim. Marketten bir şey almalıyım. Sonra coffee shop'ta oturacağım. Öyle. Bayağıdan oturmuşuq Secret Garden'da və yedik, içdik. Hər şey okeydi. Bundan sonra nə yiyəcəm? Heç bir fikrim yoxdur. Bəlkə dağ üstündə çəkiliş elədim, bəlkə yox. Bakacağız. O qədər yorulmuşam. Amma Mehriban xanım deyir ki, mən Axşəhərin küçəsində şəkil çəkiləcəm. Deyirəm ki, orada külək adamı uçurur. Deyir, narahat olma. Tutarım səni. Yəni, tutacaq kimi də deyir. Prosta aparır, bu ayaqlarda çolkama açdı. Hələ də səviyəm bu xanıma. Neyse.
Bu gün daha yaxşı nə ola bilər? Səhərdən bu dua nə eləyirəm? Heç nə də olmur. Pilos Coffee Shop'da məni makyaj edən qızı gördüm. Danışırıq, deyirəm ki, üstümə kofe tökmüşəm. Hər şey tərs gedir, mən bezdim. Deyir, narahat olma. Sonuç gör, bundan daha gözəl nə ola bilər? Deyirəm, səhərdən sadəcə o sualı verirəm onsuz. Və bu günün sonu, əslində sonu deyil, Mehribanı yola saldıq. İndi gedirəm evə, o qədər yorğunam. Amma yaxşı bir gün oldu. İnşallah daha yaxşı olar. Çünki günün ilk yarısı full sadəcə ağlamalı bir vəziyyət idi. Və bu günün sonu belə bitdi. Ümid edirəm bəyəndiniz. İzləmədə qalın, abunə olmağı unutmayın. Hələlik!